Qazaxda usta bədbəxt hadisə nəticəsində ölüb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupunun baş inspektoru polis kapitanı Ekşin Qasımovun verdiyi məlumata görə yuxarı salaqlı kəndi ərazisində bir nəfərin bədbəxt hadisə nəticəsində ölməsi barədə məlumat daxil olub. Hadisə yerində aparılan araşdırmalar zamanı məlum olub ki, yük avtomobilini təmir edən Axsafa rayon sakini 42 yaşlı Rasim İsmailov hava yastığının partlaması nəticəsində təkərlə yük yerinin arasında qalıb və hadisə yerindəcə keçinib. Faktla bağlı rayon prokurorluğunda araşdırmalar davam etdirilir.